diş daşları təmizlənməzsə, bir çox fəsadlar ortaya çıxa bilir. Bunların da ən önəmlisi ağız kokusu və diş əti iltihabıdır. Yəni bu diş daşı devamlı 6 ayda bir təmizlənməlidir ki, bunları önləyə bilək. Diş daşının oluşması, diş daşı genellikle 48 həftədə oluşur. 48 həftədə oluşduğu üçün də, 48 həftədə meydana gəldiyi üçün də bunu 6 ayda bir təmizləmədə fayda vardır. Və diş daşları təmizləndikdən də sonra o fəsadların heç biri ortaya çıxmayacaqdır.